Oktyabrın 9-unda saatının 11.30-radələrində Bakı-Qazax yolunun Yevlax rayonu arasında ölümlənən təcillənən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirinin mətbuat xidmətindən bildirilib ki, Toyota markalı avtomobil yük maşını ilə toqquşub. Qəza nəticəsində mini avtomobilin sürücüsü Cavid İsmayilzadə hadisə yerində vəfat edib. Cavid İsmayilzadə əvəllər 5-va 16-cı polis bölmələrinin rəisi işləyib. Davud İsmayilzadə bu ilin aprelindən Nərmanov rayon polis idarəsinə əməliyyat işləri üzrə rəis müavinə təyin olunmuşdu. Bu vəzifəyə qədər isə o elə həmin rayonda 16-cı bölmənin, bölmənin rəisi idi. Polis mayoru İsmayilzadə 16-cı bölmədən əvvəl isə Binəqədi rayonunda 5-ci bölmənin rəisi vəzifəsində işləmişdi. On da əlavədəki Cavid İsmailzadənin atası da uzun illər daxili işlər orqanlarında yüksək vəzifələrdə işləyib. O Abşeron və Binəqədi rayon polis idarələrinin rəisi vəzifəsində çalışmış sabiq polis palkovniki Namik İsmailovun oğludur. Cavid İsmailzadənin yol qəzasında həlak olmasını Daxili İşlər Nazirinin mətbuat xidmətində təsdiqləyib. Bu qurumdan bildirilib ki, Cavid İsmailzadə hazırda məzuniyyətdə idi. Hadisə ilə bağlı araşdırma başlayıb. Qeyd edək ki, məzuniyyətdə olan Cavid İsmailzadə polis zabitidir.